Bu o yoldur. Büdrədiyimiz zaman el ele verib birgə qalxdığımız. Bütün çətinlikləri birgə aşdığımız. Birgə yaradıb bir qurduğumuz. Qaranlıqdan aydınlığa qoşduğumuz. Keçmişdən gələcəyə çəkdiyimiz yoldur. İrəli getdikcə, böyüdükcə gürur duyduğumuz. Arzumuzu əqidəmizlə qovuşdurduğumuz dönüş nöqtəsidir, qurtuluşumuzdur. Bir bayraq altında birləşdiyimiz o yol, bu yoldur. Biz azadıq, biz müstəqilik, biz sərbəstdik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik.